Füzuli rayonu 23 avqust 1993-cü ildə Erməni-Rus hərbi birləşmələri tərəfindən işğal edilib. Ümumi sahəsi 139.393 hektar olan Füzuli rayonunun qərb hissəsindən 125.368 hektar ərazi hələ də erməni işğalı altındadır. Rayonun işğaldan azad olmuş ərazisində 13 qəsəbə və 20 kənd var. Qəsəbələrdən 12-si işğaldan azad olmuş ərazidə yeni salınıb və məcburi köçkün ailələri müvəqqəti olaraq burada yerləşdirilibdir. Hazırda ərazidə 51 min məcburi köçkün məskunlaşıb. Qarabağ təbiətin sərvətidir, varıdır. Azərbaycan yurdunun solmayan gülzarıdır. Hüsnü yaşıl bağları, vüqarı dağlarıdır. Başqa ətirlə açır qönçələr Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Köksündə hər qayası tarixləşib tunc olan, yenilməz abidəmdir yerdən göyə ucalan. Yaşı yüzü ötsə də yoxdur burada qocalan. İnsan ömrü çətin ki köç eylər Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda. Burada hər kəs qonağa hörmətini bol eylər. Şirin sözü, ləhcəsi ürəklərə yol eylər. Dünya gözəllərini qaməti ilə lal eylər. Belə üzükdən keçən incilər Qarabağda. Min ilin yorğunu da dincələr Qarabağda.